Sabunçu rayonunda Kalxoz bazarı deyilən ərazidə ötən gecə saat 2 radələrində heyvan satışları markasında dəhşətli yanğın hadisəsi baş verib. Ətrafda yaşayan sakinlər tərəfindən Fövqəladə Hallar Nazirliyinin qaynar xəttinə zəng olunaraq hadisə barədə məlumat verilib. Hadisə şahidlərinin dediyinə görə yanğından mühafizə xidmətinin əməkdaşlarının gec gəlməsi səbəbindən yanğın daha da şiddətlənib. Hadisə yerinə polis əməkdaşları və 3 yanğın söndürən avtomobil cəlb olunub. Yanı zamanında biz bazarını zəncələdik, bazarını gec gəldi. Hadisə yerində olan əməkdaşımız Sevda Bəxtiyarqızın əldə etdiyi məlumata görə gec də olsa yanğın söndürülüb. Hadisə nəticəsində zərər çəkmişə xeyli miqdarda zərər dəyib. Məlumata görə yanğın elektrik xətlərində qısa qapanma nəticəsində baş verib. Hadisə ilə bağlı araşdırma aparılır.